yanacağı gör ki için için. Sen ağlasan ben ölerim, ölerim sevgilim. Ağlama sevgilim, canım yanacağı gör ki için için. Sen ağlasan ben ölerim, ölerim ki sevgilim. Yine gidir yaralı yedim, yaralayıp yedim. Elemenim de atıp her şey gedesin gelin. O ile güzel gidir, gözsüzüp yedim. Her şey yığıp çantam ölesin. Hoş gördük değerli xəbər izləyiciləri. Bu günlərim sizlər üçün əla bir xəbərimiz var. Daha doğrusu deyəcəm ki, sizləri şoka salacaq bir xəbərdir. Məşhur simalardan olan Bayram Nurlunun səhhəti ilə bağlıdır. Bayram Nurlunu elə yerdə yaxalamışıq ki, sizlər üçün də maraqlı olacaq. Elə istərdim ki, Bayram Nurlunun öz dilindən eşidək ki, bu xəstəxanada Bayram Nurlu nə gəzir. Salam, hoş gördük Bayram. Salam, necəsiz? Çox sağ olun, minnətdaram. Sizlər necəsiniz? Çox sağ olun. Mən də hamını salamlayıram. Yaxşıyam. Bilirsiniz ki, yaxşı olmağa doğru getmək istəyirəm pandemiya dövründə. Ona görə də məsafəmizdə, ara məsafəmizdə bir metr olmalıdır. Biraz lazımı işlərim olduğu üçün bugün bu xəstəxanadayam. Bax, bizim üçün maraqlıdır, eyni zamanda ekran başında izləyən insanlar üçün də maraqlıdır ki, bugünə kimi şəxsi Instagram səhifənizdə də bu əməliyyatla mı deyim, səhətinizdə yaran problemlə mi bağlı heç bir xəbər verməmsən, yəni paylaşmamsan, sevənlərindən də bunu gizlətmirsən. Mən əslində düşündüm ki, hər zaman sevənlərimə pozitiv şeyləri paylaşım. Əməliyyat öncəsi nə isə paylaşsaydım, sevməyənlərim olduğu kimi sevənlərim də çox olduğundan narahat olardılar, həyəcanlanardılar. Ona görə də fikirləşdim ki, elə sakit, səmirsiz gəlim, uzanım əməliyyat masasına. Bəs nə yaxşı Bayram, maşallah olsun ki, bunu mediyadan da gizlətməyə çalışmışdın, amma sona kimi nail ola bilmədin, yəni bir media ola... İki saatim qalmış, artıq yayıldı. Bəli, hamıdan gizlədirdim, amma mediyadan heç nə gizlətmək olmur, hər şeydən xəbər tutursunuz maşallah. Bəli, iki saat sonra əməliyyata girirəm. Nə ilə bağlıdır əməliyyatınız? Həmişə deyirlər ki, inanmırlar deyəndə, mən də düzünü deyəcəm. Estetik də var, normal problemim də var ki, burnumda mənim çəpər ayrılığı var, onu da nəfəs alanda mən problem yaşayırdım. Yəni, yoxsa al-hazırda eləməzdim, yəni, biraz gözləyərdim, gördüm ki, yox, həm ürəyimə də problem eləyir, həm də artıq yaşım 22-dir. Artıq günü-gündən gördüm ki, bədən inkişaf elədikcə nəfəs almağımda da güclü problemlər yaranır mənim. Fikirləşdim ki, elə gəlim dilqəm doktorun yanına çəpər əyriliyimi də götürsün, burnumda gözəl bir estetikada yarasın. Bax, bizim üçün də maraqlı bu idi ki, görəsən Bayram Nurlu, o necə deyərlər, sənət qurban tələb edir, səhətində bəzi belə orqanlarını sənətə qurban verəcək, yoxsa həqiqətən də səhətində problem yaranır, yəni nəfəs ala bilmir və digər... Heç vaxtı bədənimi sənətə qurban vermərəm, çünki Allahın verdiyi bir bədəndir. Sadəcə mənim bir tərəfimdə sümük qartlaşması çox olduğu üçün o çəpər əyriliyini götürəndən sonra burnumda əyrilik hiss olunmasın deyə biraz estetiklik yaranmalıdır ki orada. Yəni, bunu mən nə qədər də yalandan danışsam, bu olmaz. Mən heç vaxtı tamaşaçıdan heç nəyi gizlədən insan olmamışam. Çəpər əyriliyi götürüləcək, üstünə estetik olunacaq.